en parlak yıldızdı. Nur saçan aydır. Dalgalı denizdi, ləpəli çaydır. Ömrü ömürlərə paylanan paydır. Safdır, müqəddəsdir, müəllim ömrü. Həlimlik gözünün qarasındadır. Əzizlik qəlbinin parasındadır. Hər an uşaqların arasındadır. Kövrəlmiş bir səsdir. Güneş hərarətli, dağ duvarlıdır. Saçları dalğındır, bəyaz qarlıdır. Övladlı, nəvəli, gözəl yerlidir. Mehriban bir kəsdir, müəllimə. Həyatda hər zaman gözləridir. Ürək ofsunlayan sözləri çoxdur. Dünyanın varında istəyi yoxdur. Odlu bir nəfəsdir. Müəllim. Bugün 42 ildən artıq tanıdığım unudulmaz tələbəlik dostum, səmimi insan, gözəl ailə başçısı və istedadlı pedagog Fərahimin 60 yaşı tamam olur. Mən səni sadəcə elə Fərahim çağırmaq istəyirəm. İllər sonra qazandığım bütün titullara rəğmən səni tələbəlik illərində necə çağırırdı belə o cür. Okeanın o yüzündən səni bağrıma basıb öpürəm. Sən hər cür tərifə, dualara layiq, halal bir insansın dostum. Allahdan sənə xeyirli bir ömür arzulayıram. Hər zaman sevdiklərinlə birgə olasan. 60 yaşın mübarək, Fərahim. Dostum, qrup yoldaşım, Fərahim İbrahimoğlu Səfərovun 60 yaşı tamam olur. Və bu münasibətlə mən Fərahimi təbrik edirəm. Ona gözəl, mənalı, firavan, bolluca sevinç dolu həyat arzu edirəm. Qoy onun günləri öz arzu etdiyi formada keçsin. Fərahim, sənin ad günün, yübüləyin, qoy düşərli olsun. Əziz dostum Fərahim, səni təbrik edirəm 60 illik yübüləy münasibəti ilə. Sənə uzun ömür, can sağlığı arzulayıram. İşlərində sənə uğurlar arzulayıram. İnşallah şagirdlərinin yaxşı sədalarını eşidərsən, gözəl sədalarını eşidərsən. Qəlbi daim gənclik eşqi ilə döyülən həmişə cavan dostum Fərahim, ad günü mübarək olsun. Bu dostluğumuzun bir məkanı var idi. SSR-nin 50 illik adına Azərbaycan pedagoji xarici dillər institutu. Əsrarəngiz gözəlliyi olan tələbəlik illərinin yadigarıdır bu dostluq. Tələs bir ömrümüz sürət qatarı tək. Gedir yavaş-yavaş, gedir aramla. Ara bir ucadan fit də verərək. Gedir asta-asta ömrün qatarı. Gedir şirin bir yuxu kimi. Elə bil tələsmir gözdən etməyə. Kövrək uşaqlığım, sadə gəncliyim, odlu məhəbbətim yüklənib ona. Kimin yaxasından yapışım indi? Hara apardı gəncliyimi, məhəbbətimi, ömrün qatarı. Bəli, bir gün sənin ömrünün 60-cı qatarını yola saldırır. Arz edirəm ki, gün o gün olsun ki, 100-cü ömrünün qatarını yola salaq. Əziz dostum, mən də səni yubiley münasibəti ilə təbrik edirəm. Sənə uzun ömür, can sağlığı arzulayıram. Uzun müddətdir ki, bir-birimizi tanıyırıq. Gənclik illərindən biz yaxın olmuşuq. Sevinirəm ki, gənclik illərində sənin kimi dost qazanmışam. Yəni,
bugün senin yubileyini qeyd edərkən o günleri yada salırıq, o günlere bir daha qayıdırıq. Sən yaxşı dostsan, yaxşı ailə başçısan. Arzu edirəm ki, bundan sonraki da hayatın işıqlı olsun. Səninlə keçirdiyimiz hərbi xidmətdə olan illər yadıma düşür. Yəni, xatirələrlə doludur bu keçən illər və bir daha həmin illərə qayıdıb gəncləşirik. Bundan sonra da gələcək həyatında sənə uğurlar arzulayıram və sənin hər bir uğurun bizim uğurumuzdur, sənin hər bir sevincin bizim sevincimizdir. Və sənin bugünkü sevincinə mən də qoşuluram, bir daha təbrik edirəm. Əziz dostum, qardaşım, səni 60 illik yubileyin münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Sağ can sağlığı arzu edirəm, sağ uzun ömür arzu edirəm. Sən həmişə ailənin, nəvələrinin əhatəsində olmağı arzu edirəm. Arzu edirəm ki, bizim dostluğumuz evlatlarımızın arasında dostluğa çevrilsin. Elə bir dostluq olsun ki, elə bir əbədi olsun ki, bu Azərbaycanın tarixinə qızıl hərflərlə yazılsın. Allah səni var eləsin. Bugün sənin ad günündə iştirak eləyə bilməsəm də, amma mənəviyyatca, qəlblə, ürəklə sənin yanındayam. Sağ can sağlığı arzuluyuram. Sağ yaxşı həyatda nə var onu arzuluyuram. Sağ bu dağların, səfalı meşələrindən, qayalarından çoxlu-çoxlu toz salamları göndərirəm masallı elinə. Bir yenə şəkilləri töküb qarşıma, tənha bir qüssəni çəkib başıma, sığınıb ömrümün sevdə yaşına sənin ad yününü keçirəcəyim. Qardaş, sən uzaqda olsan da, mən səninləyəm və sənin ad gününü mən burada qeyd edirəm. Allah sənə ömür versin, can sağlığı versin. Müəllim, sizin yubileyinizi təbrik edirəm. Can sağlığı, həyatda ən gözəl nimət olan, varlıq olan can sağlığı sizə arzulayıram. Dodaqlarınızdan heç vaxt gülüş əskik olmasın. 100 yaşa qardaş, 100. Səni bu ad günü münasibəti ilə təbrik edirəm. Sənə can sağlığı, uzun ömür, gözəl həyat arzulayıram. Allah səni bizim qohumluqdan əskik eləməsin. O gün olsun nəvələrimizin şadlığında bir yerdə iştirak eləyək. Bütün arzuları var çatacağım. Öpürəm səni. Allah sənə can sağlığı versin. Həmişə sevdə bacımın yanında olsun. Salam, təbrik edirəm ad günümü. Fəxr edirik səndən. Allah uzun ömür versin. Təbrik edirik. Həmişə pozitiv, cavan yaşayasın. Öpürəm, təbrik edirəm ad günümü. Salam, əmicəm. Mən də sizə uzun ömür, can sağlığı arz edirəm. Və sizə sağlam həyat arzulayıram. Təbriklər bir daha. Mən də dedəmin yubileyini təbrik edirəm. Ona uzun ömür, can sağlığı arzulayıram. Ömrüm boyunca xoş arzulara mehriban olmağını arzu edirəm.